Assalamu aleykum, hürmetli hemvatanlarım, assalamu aleykum, hürmetli dostlarım ve beni izleyenler. Ben bugün Kursk şehrinde, vaktiyle 2. Vatan Muharibesinde helak olan insanların şerefine ucaldılmış bu komplekte, harbi, yani hatıra kompleksindeyim. Ve buradan öz çıkışımı eləmək istəyirəm. Nəyə görə? Ona görə ki, 1940-1945-ci illərdə bu müharibədə Kursk Duga deyilən yerdə bizim Azərbaycanlılar, bizim həmirlərimiz çox şəhid olublar. Və burada xatirə kitablarında da onların familiyalarına rast gəlmək olar. Mən bugün nə demək istəyirəm? Neçin məhz buradan mən çıxış edirəm? Ona görə ki, Böyük Vətən müharibəsində bütün xalqlar birləşərək vətənimiz olan Sovet hökumətinin torpağının qorunmasında şəhid olublar. Bir 70 il keçib, 80 il keçib, sonra da Sovet hökumətinə ləğv olandan sonra Azərbaycan öz 30 il işğalda olan torpaqlarının azad edilməsi üçün 2. Vətən müharibəsini aparıb. Və həmin müharibədə bütün Azərbaycanda yaşayan xalqlar iştirak ediblər. O cümlədən mənim etnik mənsubiyyətimə məxsus olan talışlar da şəhid olublar orada. Artıq əgər 3000 şəhid varsa Azərbaycanda, onların 1000 nəfəri demək olar ki, talışlar olublar. Və mən bir aydır ki, gözləmə mövqeyisində durmuşdum. Dedim, bəlkə Azərbaycan hökuməti, deməli, Azərbaycan talışların İctimai Şurasının etdiyi müraciəti, yəni sosial şəbəkələrdə yaydığı Evropa Şurasına o hesabatı cavab olaraq, o hesabata Azərbaycan hökuməti cavab verəcək. Ancaq gördüm ki, heç bir cavab hökumət vermədi. Və hökumət nə də deyərlər ki, bir gizli siyasət yolu ilə mi deyim, həmin bizim zonamızdan olan 4 deputatı çıxardı, onları danışdırdı və həmin deputatlar da, mən də onlar haqqında bir-iki söz deyərəm, onlar da çıxıb dedilər ki, Talış zonasında, Talış rayonlarında hər şey var, məktəb var, dərs var, teatr var, kino var, nə bilim, hər şey yaxşıdır. Yəni, bu insanlar, gör nə qədər mən onlara söhüş vermək yox, onları demək istəyirəm ki, onların şəxsiyyətinə, onların adına, onların kişiliyinə söhüşməyən, belə rus dilində naqlı-naqlı, yalan-yalan məlumat verdilər və hökumət də bunların bu çıxışlarını gələcəkdə, yəni Evropa Şurasına, yəni Azərbaycan millətinə deyər ki, necə yəni talışlar, heç nə yoxdur. Bu da talışların nümayəndəsi, deputatlar çıxırlar, deyirlər talışlarda hər şey var. Belə bir o xitrixoddan hökumət onları danışdırdı və onların danışığından özünə sübut götürdü gələcəkdə deməyə. Mən hökuməti başa düşürəm. Yəni hökumət indiyə qədər talışların, Azərbaycan talışlarının İctimai Şurasının o talış sözünü, o pis sözlərin arasında ləğv edilməyə heç bir addım atmıyor. Bunu o deputatlar, yəni bilmirlər, onlar çox yaxşı bilirlər və pürüst onlar bunu bilə-bilə də çıxıb talışın haqqında belə yalan informasiya verdilər. Mən deyirəm ki, mən sizin o 4 dənə deputat ki var çıxışlı bu sözləri dedilər ki, mən onları söymürəm, mən onların şəxsiyyətinə toxumuram, ancaq deyirəm onlara ki, sizin o, necə deyərlər, kişiliyiz, şəxsiyyətiz, sizin mənliyiz noldir. Siz talış mənəviyyatın üstündə öz biznesini qurmuşsunuz. Bu günləri talışda yüzlərlə acından ölən, cəhbədən qayıdıb, qazilər, hansı ki müalicəyə, evə, nə bilim, yeməyə ehtiyacı olan adamlar haqqında çıxıb bir köməklik eləmirsiniz. Üstəlik çıxıb, hələ yalan-yalan talış xalqının hər şeyin olduğunu deyirsin. Utanın bir, utanın. Mən sizə deyirəm, Allah Teala sizi və sizin gələcəkdə sizin övladlarınızı, sizin bütün yaxınlarınızı, o yazıq, o talışlar ki var, hansı ki aç, susuz orada yaşayırlar, müharibədən çıxıb, dərman axtarıb, tapa bilmədiklər özləri,
sizin de, siz de, sizinkiler de o güne düşsün. Ben bunu size arzulayıram. Ve inanırım ki Allah geç tez bu zulmü yerde saklamaz. Bu zulmü hükmen Allah Teala yerine itirer. İntihazı buna biraz vakit lazım. Ben buna inanırım. Hele geç değil. Gıriyetizi, namusuzu bir yere getirin, bir uyanın. Bir uyanın ki düz demek lazımdır. Düz söhbət eləmək lazımdır. Çalış bugün Azerbaycan'da sayılmır. Dövlət onu ictimaiyyətinə, onun heç birinə kömək eləmir. Kömək eləyirsə də dövlətin orada qoyan nümayəndələri dağıdıb, məhv edib Talış xalqına heç bir yəni ondan bir yəni bir kömək, yəni ondan bir sədiqət vermir. Hörmətli dostlar, bax mən bunu çatdırmaq istəyirəm ki, sizə Azərbaycan Talışlarının İctimai Şurasının alternativ hesabatını artık bir ay vaxt geçir, okuyun, bilin ve bilin ki indiki o siyasetçiler ki var bu hesabatı ayrı-ayrı ülkelerin hansısa strukturalarının Azerbaycan'da milli meseleni kaldırmaktan ötürü değiller. Onlar çok safirliler, çok yanlış fikirdediler. Buna göre böyle müraciyeti hala Azerbaycan Talışlarının İctimai Şurası neçə aylar qabaqda da cürbəcür müraciətlərlə Azərbaycan hökumətinə müraciət edib, heç bir nəticə olmayıb. Yəni ki, bu alternativ hesabat da ona görə oldu ki, artıq 4 il vaxtı gəlib çatıb, Azərbaycan özünə hesabatına, o Avropa Şurasına verəcək. Ona görə qabaqcadan bizim bu Talışların, Azərbaycan Talışlarının İctimai Şurası bu hesabatı verib, ona görə ki, bildirmek istiyor. Bakın Azerbaycan eğer size hesabat verse o hesabat yalandır. Azerbaycan'da Talışların real vaziyeti budur. Bunun hiçbir harici ülkelerin veya da milli meselelerin görüştürmeye hiçbir aidiyeti yoktur dostlar. Bu biz Azerbaycan konstitüsyasına yazılanlarla yaşamak istiyoruz. Biz Azerbaycan vatandaşıyız. Azerbaycan bizim devletimizdir. Biz Azerbaycan'ın bizim prezidentimiz demişken bir yumruk birleşerek 44 gün müharibə vaxtında da bunu sübut elədik. Talışlar bunu sübut elədilər ve Talışların heç birinin başka bir amalı yoktu ki Azerbaycan'da milli qırğın salsınlar, milli məsələni qaldırsınlar veya da Azerbaycan'ı parçalasınlar. O 30 il bundan qabaq olan o xulyalar ki var, o separatçı adlanan o Muğan Respublikası'na əlaqədar olan haksablar ki var, onlar kaldı gitmişte. Dostlar bunlara inanmayın. Biz real hayatta yaşayırız. Biz real işlerle məşğul olmak istəyirik. Biz istəyirik Azerbaycan çiçeklensin ve Azerbaycan'da yaşayan bütün xalqlar, o cümleden Talış xalqı da öz dilini, öz tarixini, öz mədəniyyətini, öz bu torpaqda daima yaşadığını öğrensin, sübut eləsin, bilsin ve hamı bunu bilsin ki Talış xalqı da Türk xalqıyla bir yerdə çiyin-çiyin vererek en çetin anlarda belə Azerbaycan'ın çiçeklənməsinin, Azerbaycan'ın torpaqlarının mühafizə olunmasının, geri alınmasında deməli faal iştirak ediblər ve bundan sonra da edəcəklər. Buna göre hamısını çağırıram ki Azerbaycan İctimai Şurasının hesabatını düzgün başa düşün. Bunu başka yollara yozmayın. Bunu Azerbaycan'da olan siyasi partiyalar, siyasi adamlar, ziyalılar buna düzgün cevap verin, bunu düzgün başa düşün, bunu düzgün tahlil edin, xahiş edirəm sizden. Benim dediğim bu kadar, çok sağ olun, minnettarım size.